Salam değerli şagirdlər. Bugün sizlərlə dəyər yayınlarını təşkil etdiyi sınaq 7 riyaziyyat suallarına baxacağım. Bu tip videolar üçün də kanala abunə olmağı unutmuruq. 26-cı sual. Aşağıdakı mülahisələrdən hansı həmişə doğrudur? 2 sadə ədədin cəmi mürəkkəb ədəddir. Xeyr. 3 üstəgəl 3 məsələn. Bütün mürəkkəb ədədlər ən az 3 böləni var. Düzdür. 2 mürəkkəb ədədin cəmi mürəkkəb ədəddir. Xeyr. Məsələn 15 üstəgəlsin 8. Tək ədədlərin hamısı sadədir. Xeyr, məsələn 25. 27-ci sual. A ədədini B ədədinə nisbəti 2-nin 5-ə, B ədədinin C ədədinə nisbəti 3-4 kimidir. A ədədini C ədədinin nisbətini tapın. A böl B bərabərdir 2 bölünsün 5. B böl C nisbəti isə 3 bölünsün 4 kimidir. A ədədinin C ədədinə nisbətini tapın. Baxın, burada B'lər ortaqdır da. Burada B 5 göstərir, burada 3 göstərir. Mən burada B'nin hər tərəfini 3-ə vururam ortaq olmaq üçün. Burada da 5-ə vururam. Onda 6, 2-ni 3-ə vuranda 6, 5-i 3-ə vuranda 15 edəcək. Burada da 15-in 20-yə nisbət edəcək. A ədədinin C ədədinə nisbəti, yəni 6-nın C 20-yə nisbəti. 6 bölünsün 20, hər tərəfində 2-yə böləndə 3, burada da 10. Cavab C variantı. 28-ci sual. Deməli, tənasübdən x-i tapın. 3 vurulsun, 2x çıxılsın, 1 bərabərdir. 5 vurulsun, x üstəgəlsin 4. 6x çıxılsın, 3 bərabərdir. 5x üstəgəlsin 20. 5x'i bu tərəfə keçirəm, x, yəni 6x çıx 5x, 3-ü də tərəfə keçirəm, edir 23. Cavab B variantı. 29. Y və x düz mütənasib cəmiyyətlərdir. X 6, Y 15 isə Y 20 olduqda x neçə olur? Y 15-dən 20-yə gəlib, yəni 15-i biz hansı ədədə vuranda, məsələn A-ya vururam, çünki x də A ədəd artmalıdır. Gəlir 20 eləyir. A da bərabərdir 20 bölünsün 15. Yəni 4 bölünsün 3. İxtisar aparanda. Və sonra şərtlər. Buradan tapıram x-i. X də bərabərdir 6-dan gəlməlidir də. Onda 6-nı vururam 3-də 4-ə. 3 ilə 6 ixtisar edir 2. 2 də və 4 edir 8. Cavab A variantı. Növbəti sualımız. Eyni güclə işləyən 4 rəngsaz binanın divarını 6 günə rəngləyir. İşin 3 günə bitməsi üçün daha neçə rəngsaz dəvət olunmalıdır? Deməli, 4 rəngsaz binanın divarını 6 günə rəngləyir. 4 rəngsaz 6 günə. 3 günə olması üçün nə qədər rəngsaz artırmalıyıq? Deməli, biz burada tərs mütənasiblik gözlədiyimiz üçün 4 vururuq 6-ya 24, x vururuq 3-ə. 3x bərabərdir 24, x də bərabərdir 8. İndi deyir ki, 3 günə, işin 3 günə bitməsi üçün daha neçə rəngsaz dəvət olunmalıdır? 8-i lazımdır və bizdə 4-ü var idi. Deməli, 4 rəngsaz dəvət olunmalıdır ki, 8 olsun A variantı. Cavabı 8 yazsaq 12 rəngsaz olar. Ona görə cavab 4-dür. 31-ci sual. Şəkildə verilənlərə əsasən üçbucağın median hansıdır? Median deyəndə qarşı tərəfi yarıya bölür. 7, 8, 8, 9 yarı deyil, amma 6, 6 yarı olduğu üçün CF median olacaq. 32-ci sual. Düzbucaqlının eni 20% artırıb uzunluğunu 20% azalsaq sahəsi necə dəyişər? Tutaq ki, bu bizim düzbucaqlımızdır. Və bu A, B. Normalda S bərabərdir A vurulsun B. Yəni A, B-miz 100%'dir. Enini 20% artırsaq, A üstəgəlsin 0,2A edir 1,2A. Uzunluğunu 20% azaltsaq, B çıxılsın 0,2B edir 0,8B. Sahəsi necə dəyişər? Burada S olacaq. Bu S1 yazım. Bura S2. 1,2A vurulsun 0,8B.
bərabərdir. Deməli 12-ni 8-ə vuranda 96 0,96 AB. Deməli 0,96 AB-də bura AB yazın. AB-də edəcək x faiz. Biz buradan 96 AB-ni yəni tənasüb quraraq vururuq. Edir 96 AB bərabərdir x AB. AB-lərimiz ixtisar edir. X-imiz məlumdur ki 96 olur. Onda sayı necə dəyişir? Əvvəl 100 idi, sonra oldu 96. Demək 4% azaldı. B variantı. 33-cü sual. Mənfi 10 və 15 ədədləri arasında yerləşən, özləri demir, arasında yerləşən tam ədəd. Məsələn, ondan belə gəlsək, mənfi 9, mənfi 8, mənfi 7, belə. Bu tərəfdən də 9, yəni belə yazım daha aydın olsun. 7, 8, 9, 10, 11, 12, 13. Yəni ortada da mənimdir ki, mənfi 6, mənfi 5, bir də yazmıram da. Baxın, mənfi 9 ilə 9 ixtisar edir. 8 ilə mənfi 8, mənfi 7 ilə 7 ortalarda ixtisar edəcək. Bunlar amma qalacaq. Bir də 14. Deməli, onun üstə 11, 21, 33, 46 və 60 eləyəcək cavabımız. C variantı. 34-ə baxırıq. Tənliyini həll edin. 2 vururam x-a və 3-ə. Paylama qanunu əsasən. Bərabərdir 12 çıx 3x çıx 13. İkinci tərəfi sadələşdirsəm, deməli 2x çıx 6 bərabərdir 12-dən 13 çıxanda mənfi 1 çıx 3x. 3x-i bu tərəfə gətirirəm, edir 5x bərabərdir 6-nı o tərəfə gətirəndə edir 5. X də bərabərdir 1. Cavabımız A variantı. 35-ci sual. Düzbucaqlı üçbucağın hündürlüklərinin kəsişməsi haradadır? Baxın, buradan bu iti bucaq təpəsindən çəkirəm, hündürlük düşür bura. Bu iti bucaq təpəsindən çəkirəm, hündürlük düşür bura. Düz bucaq təpəsindən çəkirəm, bura düşür, amma kəsişmə deyir də. Üçünün kəsişdiyi yer düz bu üçbucağın düz bucaq təpəsidir. D variantı. 36. Deməli, bu ifadədə hansının qiyməti həmişə mənfidir? Həmişə. Çarpmaq üçün A-ya mənfi 4 verin, B-yə də 4 verin, tutaq ki, ya da 5 verin, fərq eləmir. B çıxılsına, artıq məsələn bilirsiniz ki, B çıx A, A-nın özü mənfidir də. Asılışda məsələn 4 çıx mənfi 4. Bunlar üst-üstə, yəni mənfi vuranda müsbət edir də. O da edir 8. Yəni bu həmişə olmur. Amma burada biri mənfidir, biri də müsbətdir. Mənfi ilə müsbəti bir-birinə vuranda həmişə mənfidir. Və deyir, həmişə mənfini soruşduğu üçün B variantıdır cavabımız. 37-ci sual. Ədəd oxu üzərində mənfi 7, 5 nöqtələrindən eyni məsafədə yerləşən heç nə mənfi 7-nin üstünə gəlirik 5 edir mənfi 2. Və mənfi 2-ni də bölürük 2-yə. Belə yazmayaq, şagirdlər, bu biraz qarşı olacaq. Baxın, bura mənfi 7-dir, burada 5-dir. Aradakı məsafəni tapmaq üçün 5 çıxılsın, mənfi 7 yazırıq da biz. O da bərabərdir 12. Və biz 12-ni, buradan bura, 12-ni bölürük 2-yə, edir 6. 6. Mənfi 7-nin üstünə 6 gələndə edir mənfi 1. Mənfi 1-in üstünə 6 gələndə edir 5. Deməli, ortada olan mənfi 1-dir. Çünki 6 o tərəfə, 6 bu tərəfə. Yəni, buradan bura 6, buradan bura 6-dır məsafə. Cavabımız onda edir B variantı. 38. Üçbucağın daxili bucaqları 2, 3, 4 nisbətindəsə bu üçbucağın ən böyük xarici bucağını tapın. Daxili bucaq üzərində işləsək 2K, üstə gəl 3K, üstə gəl 4K bərabərdir 9K. O da bərabərdir 180. Hər tərəfin 9-a bölündə K bərabərdir 20 dərəcə yazaq. 2K bizdən üçbucağın ən böyük xarici bucağını soruşursa, biz ən kiçiyi tapırıq. Çünki kiçiyin xarici tərəfi daha böyük olur da, 180-dən çıxırıq deyə.
2 20'yə vuranda edir 40. Və 180-dən də biz 40 çıxırıq, edir 140. C variantı. 39 ifadəni sadələşdirir. Burada mənfidir ya. Mənfi A üstəgəl B çıx C. Daxilini dəyişdi. Üstəgəl A üstəgəl B çıx C çıx 2 B bərabərdir. A'larımız ixtisar getdi. B'nin üstə B gələndə 2B'dir. 2B'dən 2B çıxanda B də ixtisar gedir. Qalıb 2 dənə mənfi C. O dedir mənfi 2C. Cavabımız C variantı. 40. Ana qızından 4 dəfə böyükdür. Ananın yaşı qızının yaşından 4 dəfə böyük olmalıydı deyəsən. Neysə 6 il sonra onların yaşları cəmi 62 olarsa qızın indiki yaşı neçədir? Qızımız olsun x, anamız olsun 4x. Çünki 4 dəfə böyükdür. 6 il sonra qızda 6 il sonra yaşı artır. Ananın da ana balaca uşaq qalmır. Yaşları cəmi 62 olarsa, baxın bu ikisi birlikdə 62 olarsa, yəni x üstəgəl 6 üstəgəl 4 x üstəgəl 6 bərabərdir 62. Sadələşdirəndə 5x üstəgəlsin 12 bərabərdir 62. Hər tərəfindən 12 çıxanda bərabərdir 50, x də bərabərdir 10. Qızın indiki yaşını soruşur. İndiki yaş x-dir, o da 10'dur, B variantı. 41. AC 8, BD 6. Aha, bu hissənin hündürlüyünü soruşur. Şərhçilər, biz bilirik ki, bunun bu hündürlüyü iti bucaq tərəf təpəsindən gəldiyi üçün də, yəni bu çölə düşür. Bu hündürlük bu üç bucağın özünə daxildir elə. Onda yazıram S bərabərdir. 2'də 1 vur, 6 vur, 8 bu qədər saydı. Deməli, o da edir 24. Sonra 42. İki paralel düz xəttin 3-cü düz xəttlə kəsişməsindən alınan daxili bir tərəfli bucaqlardan biri digərindən 40 dərəcə böyükdür. Biri olsun x, o biri olsun x üstəgəlsin 40 dərəcə. Bunların cəmi 180 olduğunu artıq biz bilirik və kiçiyini soruşur. Cəmləyəndə 2x üstəgəl 40 bərabərdir 180 dərəcə. 2x bərabərdir 140 dərəcə. X də bərabərdir 70 dərəcə. Kiçiyini soruşduğu üçün elə cavabımız A variantıdır. 43-cü suala baxırıq. Süd bişirildikdə çəkisinin 10%-ni itirir. Nə qədər qalır? 90%. 27 kiloqram bişmiş süd məhsulunu almaq üçün nə qədər təzə süd lazımdır? 27 artıq alınıb. 90%-dir də. 27'nin özü, yəni belə desək, 90% 27 olan ədəd artıq faizinə görə tapıldığı üçün biz 27'ni bölürük %90'a, yəni 27 vurulsun 90'da 100 alınır. Bərabərdir. Sıfırlarımız buradan ixtisar edir. 9 ilə də 27 ixtisar edəndə 3, 3'ü də ona vuranda edir 30. Deməli 30 kiloqram süd lazımdır. 44 bərabər bucaqlardır. Niyə? Baxın 2 bucağı və bir tərəfi BTB bərabərdir yəni. Onda biz sadəcə yerinə qoyuruq. A, B, D, Y 11, 11, B, S 13, onda Y, F də 13'dür. A, S 12, onda D, F də 12'dir. Perimetr D, Y, F'i soruşursa 11'in üstə 12 gəlirik. Və 10 üzərində 13 gəlirik. Deməli 36 eləyəcək. Cavabımız D variantı. 45. Baxın burada şərhlər. Biz 5'də 1'in 1 bölünsün 5 olduğunu bilirik. Yəni 0,2 deməkdir də. İndi A 0,25'dir. B 0,2'dir. C də 0,205'dir. Buranın arxasına 2 0, buranın arxasına 1 0 əlavə eləyək ki, vergüldən sonra 3 0 gəlsin, müqayisəmiz rahat olsun. Ən kiçiyimiz B'dir. Sonra C'dir, ən böyüyümüz də A'dır. B, C, A şəklində olur. D variantı. 46. A, B, C üçbucağının CM tənbələni çəkilmişdir. Baxın, bu bizim A, B, C üçbucağımızdır.
Buradan da SY tənböləni çəkildi. Artıq bilik ki, bu bucaqlar bərabərdir. ASY. Baxın, bura 54 dərəcədir. BSA-nı tapın. Ümumi soruşur. BSA. Artıq bilik ki, burada 54. Tənböləndir də. Ümumi nə qədər olacaq? 108D variantı. 47 şəkildə B-dir. Həm tənbölən, həm də medianda. Artıq bilik ki, həm tənbölən, həm median, həm də hündürlük. Bunlar bərabər tərəfli üçbucaqdır. Daha doğrusu bərabər yanlı. Burada bərabərdir, burada bərabərdir. O zaman nəyə diqqət edirik? Mən bura qoyuram x. Burada onda x-dir. Bura y-dirsə, burada y-dir. Və deyir AB, yəni x üstə gəlsin ADY bərabərdir 14. İndi ABC üçbucağın perimetrini soruşur. Şərtlə biz bilik ki, perimetri necə hesablanır? X üstə gəlsin. Mən belə parçalayacağım. 2y yazmayacağım. Y. Üstə gəl, x üstə gəlsin. Y. Ümumi perimetrdir də. Bütün tərəflərin cəmi. X, y-in 14 olduğunu bilirəm. Axı, 14 üstə gəlsin. 14. O dedir 28C variantı. 48. Sahəsi 45 santimetrin kvadratı olan balaca da yer veriblər. Yəni, mənə görə balacadır, sizə görə yaxşı ola bilər. 45 santimetrin kvadratı olan polioqramın böyük tərəfi 30 santimetr. Bura 30 santimetr. Sonra da burada 30 santimetr. Böyük hündürlük hansı olacaq? Baxın, bu belə böyük hündürlük. Buradan şərtlər bir dənə qəşəng çəkim hündürlüyü görə bilək deyə. Bu hansıdır? Bir dəqiqə. Deməli, baxın. Belə sərgəsi çəkəndə həqiqətən alınmır. Yenə də sərgəsi oldu. Nəysə. Bura 30'dur. Burada 30'dur. Baxın, bu hündürlüyümüzdür. Bura mən yazıram H. Bu da o biri hündürlüyümüzdür. Burada yazıram HB. Böyük hündürlüyü də 2,5 santimetrdir. HB-nin yerinə onda 2,5 yazaq. Burada yazıram onda. Bura H-adırsa, bura B yazıram. Onun kiçik hündürlüyü ilə kiçik tərəfinin cəmini tapın. Biz artıq bilirik ki, belə bir düstur var. A vur HA bərabərdir. B vur HB. Bu birinci düsturumuz. İkinci də S-imiz nəyə bərabərdir? S bərabərdir. A vurulsun A və yaxud da HB vurulsun B. Bundan sonra şərhçilər. Deməli, biz bu iki düsturdan yola çıxırıq. Bizim HA-mız, baxın burada HA-mız bilmirik. Mən HA yazıram elə bura. A-mızın özü də 30'dur. Vurulsun 30 bərabərdir 45. Buradan HA bərabərdir. 45 bölünsün 30. O da bərabərdir. Hər tərəfini 3'ə böləndə burada qalır 15. Burada qalır deməli 10. 1,5. Deməli bizim hündürlüyümüzün biri HA-mız 1,5'dir. İndi buranın böyük hündürlüyü 2,5 B-ni bilmirəm də. Yenə HB ilə yazıram bu dəfə. Yəni HB-nin yenə 2,5 vurulsun B. Yenə sahə eləyir axı. O da bərabərdir 45. B-miz də bərabərdir. Deməli 45 bölünsün 2,5. Yəni 450 bölünsün 25 kimi yaza bilirəm bunu. 450-ni də 25'ə böləndə burada kalkulatorla mən hesablayacağım. Çünki vaxt çox gedir. Böl 25 bərabərdir 18. Buradan burada oldu 18. Deməli bizim kiçik tərəfimiz 18'dir. Kiçik hündürlüyümüz 1,5'dir. 18'in üstünə də biz 1,5 gələndə edir 19,5 santimetr. Cavabımız 19,5 santimetr edəcək. 49. Şəkildə AB və CD düz xətləri bir nöqtədə kəsişir. Baxın, bu AB-dir. Buna diqqət edirik uzun yoldan getməmək üçün. Bu da CD-dir. Bir nöqtədə kəsişib. OY və OF şüaları isə AOD-ni üç bucağa ayrı şəkildə verilməlisin Y tapın. Biz buradan görürük ki, bunlar qarşılıqlı bucaqlardır.
Yəni 3x çıx 50 bərabərdir x üstəgəlsin 20. Qarşılıqlı bucaqlar bərabərdir axı. X-lər bu tərəfə keçirəndə 2x, 50 o tərəfə keçirəndə 70. X də bərabərdir 35. 35 olduğunu bildik. Yəni x-in üstə 20 gəlirik, 55 eləyir. Onda burada 55-dir. Digər məsələmiz. Buradan bura 180 dərəcə edir axı, çünki açıq bucaqdır. Bura 180. Buranın 55-dirsə, onda bura nə qədər eləyəcək? Baxın bu hissə. 55 burası 125 də bura eləyəcək də. Və bundan sonra nəyə diqqət edirik? 125-i təşkil eləyən bucaqlar y. Baxın buranın özü də 35-dir. Çünki x-dir. Onda mən yazıram y üstəgəlsin 35 bərabərdir 125. 2y bərabərdir. Hər tərəfdən 35 çıxanda edir 90. Y də bərabərdir 45. Məndən elə y-i soruşduğu üçün mən ora 45 yazıram. Siz də yazmalısınız. 50-ci sual. Eni 3,6 metr, uzunluğu 7,5 metr olan düzbucaqlı formasında otağın döşəməsinə enindən 1,1 metr məsafədə, uzunluğundan 0,3 metr məsafədə düzbucaqlı formalı xalça sərilmişdir. Otağın döşəməsinin xalça ilə örtülməyən hissəsinin sahəsini tapın. Biz əvvəl gəlin otağın öz sahəsini tapaq. S bərabərdir eninin uzunluğuna hasili. 3,6 vurulsun 7,5 bərabərdir. Deməli 3,6 vur 7,5 27. Mən bildim ki, otağın ümumi sahəsi 27 metrin kvadratı, amma nə deyir? Xalça ilə örtülməyən. Baxın bu ağ hissələr. Xalça ilə örtülən hissələr. Baxın 1,1 buradır, 1,1 buradır. 1,1-in üstə 1,1 gəlin 2,2 eləyir. Mən buranı tapmaq üçün 7,5-dən çıxıram 2,2. O da bərabərdir 5,3. Deməli bura 5,3-dür xalçanın öz uzunluğu. Əla. İndi xalçanın eninə qədərdir. Bura 0,3-dür. Burada 0,3-dür. Bu edir birlikdə 0,6. Uzunluğun ümumi də 3,6-dan çıxıram 0,6 edir 3. Deməli burada 3 imiş. Bundan sonra yazıram bura S xalça bərabərdir 5,3 vurulsun 3. Bu da bərabərdir deməli 15,9 metrin kvadratı. Bizə örtülməyən lazımdır. Onda yazıram S örtülməyən yazaq. Nə bilim nə yazaq? Aydın olsun da ümumi nə qədərdir? Otaqdan xalçanın örtdüyü, yəni 15,9-u çıxıram. O da bərabərdir 11,8 metrin kvadratı. Bura qədər izlədinizsə abunə olmağı unutmursunuz. Sağ olun, salamat qalın.